Dünya Azərbaycanlıların qurultayının təsis edilməsi müstəqil ölkəmizin həyatında yeni tarixi hadisə idi. Qədim və böyük keçmişi olan xalqımızın sanaqlarla üzdə qaldığı vaxtlarda soydaşlarımız məhrumiyyətlərə düçar qalaraq məcburən dünyaya səpələnmişdilər. Onların təşkilatlanması, müstəqil dövlətimizin Azərbaycançılıq ideologiyası ətrafında sıx birləşmələri üçün Ulu Öndər Heydər Əliyev 2001-ci ilin noyabrında bu uğurlu platformanın əsasını qoydu. Dünya Azərbaycanlıların birinci qurultayında xaricdə yaşayan soydaş yaşlarımıza səslənərək onları bir daha əmin etdi ki, gün gələcək Azərbaycan ərazi bütövlüyünü təmin edəcək. Biz bu münaqişənin də ləğv olunmasını, aradan götürülməsinə nail olacaq. Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaqdır. İşgal olunmuş torpaqlar azad olunacaqdır. Yerindən, yurdundan dərgin düşmüş qaçqınlar öz doğma torpaqlarına qayıdacağım. Böyük arzuya, tarixi torpaqlarımıza qovuşmaq üçün xalqımız və dövlətimiz bütün sahələrdə uğurla irəlilədi. İqtisadi imkanlarımız, hərbi qüdrətimiz artdı. Erməni diasporunun uzun illər formalaşdırdığı saxta informasiya maşınını ifşa etmək, dağıtmaq üçün soydaşlarımız Vahid Amal uğrunda sıx birləşdilər. Diaspor təşkilatlarının formalaşma prosesi geniş vüsət aldı. Vətənlə əlaqələr gücləndi. Soydaşlarımızın mütəşəkkil qüvvəyə çevrilməsi, qarşılaşdıqları çətinliklərin həlli prioritet məsələ kimi diqqətdə saxlanıldı. Bugün dünyada artıq mövcud olan və fəallaşan Azərbaycan icmaları ölkəmizə də dəstəkdir. Biz də onları dəstəkləyirik və dəfələrlə demişəm ki, bütün Azərbaycan vətəndaşları, xaricdə yaşayan azərbaycanlılar bilirlər ki, onların arxasında güclü Azərbaycan dövləti dayanır. Dünya Azərbaycanlıların növbəti qurultaylarında soydaşlarımızın qarşısına qoyulan vəzifələr milli birliyimizi daha da gücləndirdi. Diaspor hərəkatında keyfiyyətcə yeni mərhələ başladı. Diasporla iş üzrə Dövlət Komitəsinin fəaliyyətinin təkmilləşdirilməsi, 2018-ci ildə yeni strateji yol xəritəsinin həyata keçirilməsi bizi hədəflərimizə daha da yaxınlaşdırdı. Dünya Azərbaycanlıların 5-ci qurultayı məhz Azərbaycanın mədəniyyət mərkəzi olan Şuşada keçirilməsi xüsusi qürur vericidir. Bizim də bu qurultayda iştirak eləməyimiz gələcək işlərimizdə uğurlu nəticə əldə etməyimizə zəmin yaradır. Vətəndən uzaqda olsaq da ürəyimiz hər zaman Azərbaycanla döyünür. Növbəti 5-ci qurultayda post-müharibə dövründə diaspora təşkilatlarının fəaliyyət istiqaməti planları müzakirə olunacaq. Eyni zamanda Qarabağın dirçəldilməsi, bərpası ilə bağlı diaspora fəaliyyətlərinin rolu nə ola bilər? Vətən müharibəsində soydaşlarımız düşmənin və anti-Azərbaycan qüvvələrinin müxtəlif formalı məkirli təxribatların qarşısına alınmasında cəsarətli etirazları və çıxışları ilə böyük zəfərimizə dəstək verdilər. Milli birliyimiz, həmrəyliyimiz, qələbə əzmimizi daha da yüksəltdi. Əminəm ki, dünya azərbaycanlıları bütün yaşadıkları ölkələrdə baş idik, anlı açıq, üzü ağ gəzirlər və öz tarixi vətəni olan Azərbaycanla haqlı olaraq fəxr edilir. İndi harda yaşamasına asılı olmayaraq hər bir soydaşımız böyük qələbəmizlə qürur duyur, fəxr edirlər. Elə bu hisslərlə də növbəti hədəfləri müəyyənləşdirmək üçün Şuşada toplaşmağa hazırlaşırlar. Südabə Cahangirli, Rüstəm Mikayzadə, ASTV Xəbər.